her bir insan için onun milli mensubiyeti, onun gurur menbaidir. Ben hem şeffafletmişim, bu cümle fahrederim ki ben Azerbaycanlıyım. Heydər Əliyev 1990-cı ilin 20 yanvarında Sovet qoşunlarının Bakıda törətdiyi qanlı faciə ilə əlaqədar ertəsi gün Azərbaycanın Moskvadakı nümayəndəliyində bəyanatla çıxış edərək Azərbaycan xalqına qarşı törədilmiş cinayətin təşkilatçıları və icraçılarının cəzalandırılmasını tələb etmişdir. Dövlət təhlükəsizliyi orqanlarında 25 il çalışan Heydər Əliyev 1965-ci ildə Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsi sədrinin müavini, 1967-ci ildə isə sədr vəzifəsini irəli çəkilmişdir. Heydər Əliyevə 1967-ci ildə Azərbaycan SSR Nazirlər Soveti tərəfindən general-mayor rütbəsi verilmişdir. O, Dağlıq Qarabağda yaranmış kəskin münaqişəli vəziyyətlə bağlı SSR rəhbərliyinin ikiyüzlü siyasətinə etiraz əlaməti olaraq 1991-ci ilin iyulunda Sovet İttifaqı Komünist Partiyasının sıralarını tərk etmişdir. Müəyyən qarşıdurmalar və fikir ayrılıqları nəticəsində 1987-ci ilin oktyabr plenumunda Heydər Əliyev Sovet İttifaqı Komünist Partiyasının Mərkəzi Komitəsinin siyasi bürosunun üzvliyindən və SSR Nazirləri Soveti sədrinin birinci mavini vəzifəsindən öz ərizəsi ilə istefa verdi. 1994-cü il sentyabrın 20-sində Bakıda Gülüstan Sarayında Qərbin neft şirkətləri ilə bağlanmış neft sazişi Müstəqil Azərbaycan Respublikasının yeni tarixinin şanlı səhifəsini açdı. Sonradan haqlı olaraq əsli müqaviləsi adlandıran bu saziş həqiqətən Müstəqil Azərbaycanın neft sənayesinə əbədi həkk olundu. 1990-cı ildə Azərbaycana qayıdan Heydər Əliyev ilk öncə Bakıda, sonrası Naxçıvanda yaşamışdı və həmin ildən də Azərbaycan Ali Sovetinə deputat seçilmişdir. 1991-93-cü illərdə Naxçıvan Muxtar Respublikasının Ali Sovetinin sədri, Azərbaycan Respublikasının Ali Sovetinin sədri müavini vəzifəsini təyin olunmuşdur və Ali Sovetinin sessiyalarını fəalçılığa getmişdir. Heydər Əliyevin prinsipal və ardıcıl daxili və xarici siyasət nəticəsində Respublikamız mötəbər beynəlxalq təşkilatların üzvü oldu. Azərbaycanın haqsası BMT, MDB, ATƏT, İslam Konferansı Təşkilatı, NATO-nun sulh naminə tərəfdaşlıq proqramı, QAM və s. mötəbər qurumlarda ucalmağa başladı. Hadisələrin sonraki gedişatı göstərdi ki, bir tərəfdən vətəndaş müharibəsi, digər tərəfdən isə siyasi hakimiyyət böhranının məngənəsində sıxılan Azərbaycana rəhbərliyi yalnız Heydər Əliyev özlərinə götürə bilərdi. Heydər Əliyev 1993-cü il iyunun 15-də Azərbaycan Ali Sovetinin sədri seçilmiş, iyunun 24-də isə Milli Məclisin qərarı ilə Azərbaycan Respublikası Prezidentinin vəzifə səlahiyyətlərini icra etməyə başlamışdır. 1970-80-ci illərdə Gəncənin iqtisadiyyatı, mədəniyyəti və marifinin inkişaf xətti Heydər Əliyevin adı ilə sıx bağlıdır. Heydər Əliyev artıq Respublikanın ikinci sənaye mərkəzi olan Gəncənin, sənaye və tikindi potensialının gücləndirilməsinin şəhərin yüksəlişində əsas vəzifələrdən biri hesab edirdi. Artmaqda olan əhalinin iş yerləri ilə təmin etmək, onun Azərbaycanın ikinci sənaye və mədəniyyət statusunu həmişəlik saxlamaq məqsədi ilə Heydər Əliyev Gəncənin hər tərəfli inkişafını diqqət mərkəzində saxlayırdı. Heydər Əliyevin Azərbaycana qayıdışı Azərbaycan xalqının taleyində önəmli bir rol oynamışdı. Heydər Əliyev Azərbaycana qayıdanda ölkə çox ağır durumdaydı. O, Azərbaycanı dünya xəritəsindən silinməkdən, keçmişdə olduğu kimi xanlıqlara bölünməkdən və bütövlükdə məhv olmaqdan qurtardı. Çox qısa bir müddətdə vətəndaş müharibəsinin alovları söndürüldü və ölkədəki silahlı dəstələr ləğv olundu. Bu problemi həll edən mühüm amillərdən biri bilavasitə Heydər Əliyevin təşəbbüsü və gündəlik qayğısı nəzarəti altında tikilən Billur zavodun istifadəyə verilməsi oldu. 1993-cü il 3 oktyabrda ümumxalq səs verilməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçildi. Onun Azərbaycan rəhbərliyinə qayıdışı ilə ölkənin ictimai, siyasi, sosial-iqtisadi, elmi-mədəni həyatında beynəlxalq əlaqələrində dönüş yarandı. Hələ 70-ci illərin əvvəllərində o, şəhər zəhmətkeşlərinin arzularını nəzərə alaraq çox çətin və olduqca mürəkkəb bir iş olan hərbi təyyarə meydanının müəyyən bir hissəsini iri həcmli mülki sərnişin təyyarələrini qəbul edə bilən aeroporta çevirmək təşəbbüsünü qaldırmış və bunu həyata keçirilməsinə nail ola bilmişdi. Heydər Əliyev 1998-ci il oktyabrın 11-də xalqın yüksək siyasi fəallığı şəraitində keçirilən səslərin 76,1%-ni toplayaraq yenidən Azərbaycan Respublikasının prezidenti seçilmişdir.
Respublika rəhbərinin göstərdiyi səylər nəticəsində Nizaminin layiq olduğu şöhrəti və onun simasında Azərbaycan xalqının milli mənəvi dəyərləri Respublikamızın hüdudlarından çox-çox kənarlarda təbliğ edilirdi. Daşkənddə Nizaminin adına pedagoji institutu yaradılmış, Merkuri planetindəki kraterlərdən birinə onun adı verilmişdir. 1981-ci il Nizami Gəncəvin anadan olmasının 840 illik yubileyi, eləcə də görkəmli Azərbaycan şəhərləri, Mirzə Şah Vazi, Məhəmməd Hadi və digər rəhbərlik haqqındakı qərarlar Gəncədəki quruculuq işlərinə təminat verdi. Heydər Əliyevin təşəbbüsü ilə 1974-cü ildə Nizami Gəncəvi adına Tarix Diyarşünaslıq Müzeyi açıldı. 1979-cu il martın 3-də Ulu Öndər Heydər Əliyev Gəncənin qərbində susuz, daşlı çınqılı, quru qob adlanan ərazidə ilk çınar ağacını əkməklə 340 hektar sahəni əhatə edən nəhəng xatirə kompleksinin əsasını qoymuşdur. 1980-ci ildə Heydər Əliyev qədim Gəncədə şəhər mərkəzi kitabxanasının açılışında şəxsən iştirak etmişdir. 1970-82-ci illərdə Gəncədə bir çox iri sənaye müəssisələri, elektron sənayesi sürətlə inkişaf etdirildi. Qənnadə fabriki, xalca kombinatının ikinci növbəsi tikilib istifadəyə verildi. Maşın qayırma və avtomobil zavodlarının inkişafına başlandı. Akustika, billur kimi zavodlar istifadəyə verildi. Əsaslı ümumili lider Heydər Əliyev tərəfindən qoymuş Azərbaycanın daxili siyasətinin prioritetlərindən biri də əhalinin sosial vəziyyətinin yaxşılaşdırılması və bu sahədə olan problemlərin həlli olmuşdur. Ulu öndərin siyasətini davam etdirən möhtərəm prezidentimiz Cənab İlham Əliyevin təşəbbüsü ilə yaradılmış Asan Xidmət brendi əhalinin sosial problemlərin həllində kötü dəyişikliklər etmiş və bu sahədə müsbət uğurlar qazanmışdır. Vaxtilə bir çox standartları Avropadan öyrənməyə çalışan Azərbaycan artıq bu gün Asan Xidmət brendi ilə dünyaya və Avropaya bir örnəkdir. Əziz gənclər, siz Azərbaycanın bugünü və gələcəyisiniz. Siz müstəqil Azərbaycanımızı 21-ci əsrdə yaşadanlar, quranlar və inkişaf etdirənlərsiniz. Biz müstəqil Azərbaycanın taleyini sizə etibar edib tapşıracağıq. Ona görə də Azərbaycan dövlətini yaşatmaq və inkişaf etdirmək üçün hazır olun.